öz xalqının öz hakimiyyətinə qarşı etirazını yatırtmaq üçün Ermənistandan, Tacikistandan, Belarusiyadan, Rusiyadan qüvvə gətirib, öz xalqına divan tutmaq olmazdı. Tokayevin etdiklərinə görə mütləq kəlləsi gedəcək. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Ümid Partiyasının başqanı İqbal Ağazadə deyib. Partiya başqanı Tokayev kimi liderlərin hakimiyyətdə olmaqlarına baxmayaraq lənətlənmiş liderlər olduğunu bildirib. Mən sizi əmin edirəm ki, Qazaq xalqı bu xəyanəti bağışlamayacaq, deyə İqbal Ağazadə əlavə edib. Nazarbayevin heykəlləri yıxıldı. Amma Tokayevin bugün etdiklərinə görə mütləq və mütləq kəlləsi gedəcək. Bunu çox açıq çəkinmədən deyirəm. Çünki Tokayevin etdikləri bugün Qazaq dövlətinə, suverenliyinə, onun konstitusiyasına və o cümlədən xalqına çox böyük xəyanət. Və bunu tarixdə Qazaq xalqı da, Qazaqıstanın konstitusiyası da bu cür təsbit edəcək. Çünki öz xalqının öz hakimiyyətinə qarşı etirazını yatırtmaq üçün Ermənistandan, Tacikistandan, Belarusiyadan, Rusiyadan qüvvə gətirib, öz xalqına divan tutmaq olmazdı. Bu bütün hallarda xalqa xəyanət idi və Tokayev bunun cəzasını Nazarbayevdən daha qatı ödəmiş olacaq tarixdə. Bugün olmasa da sabah. Və əslində çox pis bir mənzərə yarandı Orta Asiya Cumhuriyyətləri üçün də. Proses bu cür yetməli idi. Avtoritar rejimlərin yaratdığı şəraitlər və avtoritar rejimlərin gətirdiyi hakimiyyət dəyişiklikləri mərhələləri ilə bu cür olur. Tüm dövlətlərdə. Baxın Misrə, baxın Tunisə, baxın Suriyaya, baxın İraqa, baxın başqa ölkələrə. Görürsünüz, hələ adətdən çıxa bilməyiblər. Təbii ki, Misirdə, Bağdatda, İraqda, Suriyada və yaxud da Tunisdə baş verənlərlə Qazaxıstanda baş verənlərin arasında fərq var. Çünki insanların məişəti də, dünya görüşü də, baxışları da və yaşadıqları coğrafiya, o cümlədən savad düşüncə baxımından da fərqlidirlər. Bunu qəbul etmək lazımdır ki, o coğrafiyanın insanlarından, bu coğrafiyanın insanların həm siyasi proseslərdə iştirak, həm siyasi proseslərə münasibət, həm də demək bilgi və marifçilik nöqteyi nəzərdən fərqli düşərgədir. Ola bilsin ki, oradakı kimi qanlı deyil, amma bunun özü də Qazaxıstan üçün yaxşı nümunə deyil. Amma avtoritarizm varsa, avtoritarizmin gətirdiyi bəlalar budur. Növbəti mərhələdə hesab etməyin ki, Tokayev çox rahatça dövlət idarə edəcək. Tokayev çox rahatça xalqının qarşısına çıxa biləcək. Tokayev kimi liderlər hakimiyyətdə olmağına baxmayaraq lənətlənmiş liderlər adlanır bu cür öz xalqı tərəfindən. Və hər zaman bütün xalqın qarşısında gözü kölgəli, bütün xalqın qarşısında əli qana batmış, xalqını satan, xalqını hakimiyyət kreslosu üçün başqa dövlətlərin ordusunun ayaqları altına ata bilən birisi kimi xarakterizə olunacaq və mən sizə əmin edirəm ki, Qazaq xalqı bunu bağışlamayacaq. 1986-cı ilin dekabrında elə Kolbinin ölkənin birinci katibi təyin olunmasına etiraz edən və həm də Sovet dönəmində etiraz edən Qazaq gəncliyi, Qazaq tələbələri düşünmüyün ki, 3000 Rus əskərinin, 500 Belarus əskərinin, 200 Tacik əskərinin və yaxud da 70 Ermənistan əskərinin Qazaxıstanda sakitçilik, əminamanlıq yaradacağına inanır və ona da tabi olacaq. Əgər bunu ordu vasitəsilə təmin etmək mümkün idisə, 170 minlik Qazaxıstan dövlətinin ordusu var idi. Faktik olaraq. Və bura başqa silahlı birləşmələri, o cümlədən polisi və s. əlavə edəndə çox böyük rəqəm alırlar. Demək ki, daxildə 170 minin içərisində 5 min güc tapılmadı ki, 5 min güc hakimiyyətin tərəfində olmadı ki, o bunları yatırda bilsin və bu qüvvələr... İlmal bəy, mən Aksiyubədə və Aktauda gördüm, hissə-hissə polislər insanların yanına gəlirdilər, yəni onlarla həmrəli ifadə edirdilər. Siz deyən də əslində, ölkədə yəqin ki, bu çox çətin olacaq, Qasım Cəman. Ölkədə, əgər 3000-5000 güc strukturu və hakimiyyət tərəfində olan qüvvə tapılmırsa, o hakimiyyəti qorumaq və o hakimiyyəti gələcəyə daşımaq çox çətin bir prosesdir. Tam haqlısınız.